Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün may ayının 25-i 2025-ci il. Buyurun baxın, bax belə birinci qarna simentalı mələzi erkək balalı bir düyə satılır. Mal sahibi qeyd elədi ki, ay yarımdır doğub, buğasını da alıb. Buyurun baxın əziz qardaşlar. Südü səhər axşam 8-9 litr, qiyməti 2750 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Fağır quzu kimi maldır. Maşallah olsun, yanında da görürsünüz super bir dənə simentalı balası var. Kim almaq istəyirsə gəlsin, yesin, yerində sağsın, yoxlasın, alsın. Ünvan Cəlilabad rayonu. Buyurun baxın əziz qardaşlar. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Mənə WhatsApp-da yazarkən adımı da qeydiyyata alın. WhatsApp statusumda olan mallardan xəbərdar ola biləsiniz. Baxdığınız üçün hər birinizə təşəkkürlər.